Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna set me free. You know I'm addicted to you. And it's twisted you've been gifted. Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizə satışda olan daha bir mənzili təqdim edirəm. Başlamadan öncə 2 saniyənizə ayrı kanalımıza abunə olmağı, videonu bəyənməyi və bu mənzil haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Mənzil yerləşir Xətai rayonu Gəncə prospektində, Panorama Park yaşayış kompleksindədir. Yeni təmirli, yaşayış olmamış bir mənzildir. İndi otaqlarda hamısını sizə göstərəcəm. İlk öncə başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdə deməli döşəmə, isti döşəmədir. Tavanda işıqlandırmada spotlardan istifadə olunubdur. O hissədə bura işıqlar da yerləşdirilibdir. Girişdən üzbəüz mənzilin bura qonaq otağıdır. Buradan daxil oluruq mənzilin qonaq otağına. Qonaq otağının təxmini ölçüsü belə deyim 22-23 kvadrat olar. Yəni təxmini ölçü nəzərə saldıram. Dediyim kimi yeni təmirlidir, yaşayış da olmayıbdır. Hazır vəziyyətlərdir, sadəcə əşyaları yerləşdirib yaşamaq qalır. Görürsünüz, pərdələr asılıb, lüsturlar qoyulub, asılıb da hamısı. TV internet çıxış bu tərəfdə nəzərdə tutulubdur. Ümumi olaraq göstərim, işıqlar da yerləşdirib orada. Mənzilin istiri sistemi kombidir, radiatorlar da qoyulub, hamısı hazırdır. Və mənzilin bir eyvanı var, eyvana çıxış qonaq otağından da keçək, oranı da göstərim sizə. Dediyim ki, mənzilin istiri sistemi kombidir, aparat burada yerləşdirilibdir. Mənzilin qarşısı açıqdır, yəni sol tərəfdən dəniz, şəhər istiqamətində panoraması var. Yəni qarşısını, belə deyək, mənzilin heç bir bina kəsmir. İşte keçək digər otaqları göstərim sizə. Nəzərdə çatdım ki, mənzilin sənədləri də qaydasındadır, çıxarışı, yəni kupçası da var. Yəni ipotekası təsdiqlənmiş müştərilər də müraciət edə bilərlər. Buradan keçirik mənzilin, belə deyim, əsas yataq otağına. Bura mənzilin əsas yataq otağıdır. Təmir, belə deyim, digər otaqla eynidir. Sadəcə, müəyyən rənglərdə fərq var, yəni divar kağızlarında və s. də biraz fərqliliklər var. Burada da eyni qayda ilə pərdə asılıb. Taxtın yeri burada nəzərdə tutulubdur. Görürsünüz, kondisioner də quraşdırılıb, hazırdır. Lüstur, bura işıqlar. Yenə öz yerində TV internet çıxışsa bu tərəfdə nəzərdə tutulubdur. Burada isə mənzilin belə deyə üçüncü otağı var. Yəni buranı istəyən uşaq otağı kimi, istəyən qardırob otağı kimi, yəni istəyə uyğun istifadə edə bilər. Yəni burada da yəni hazırdır lüstur spotlar qoyulub. Yəni istəyə uyğun istifadə etmək olar. Və nəzərə çatdırır ki, mənzil bir otaqdan üç otağa düzəlmə olduğu üçün mənzilin mətbəxi burada yığılıbdır, girişdən sağ tərəfdədir. Yeni mətbəx və belə yığılıb, tam axıra kimidir, şkafları çoxdur. İçlərini göstərim sizə, təxmini biləsiniz, yəni dərinlikdə normaldır, yuxarı hissələr də şkafdır. Soy düzün yeri bu tərəfdən nəzərdə tutulubdur. Paltaryon yeri buradadır, qaz peçi, aspirator qoyulub, o da hazırdır. Bir sözlə hazır mənzildir, sadəcə əşyaları yerləşdirib yaşamanız qalır. Və burada sanuzel də göstərin, sonda mənzilin məlumatdan və qiyməti nəzərə çatdıracağım. Mənzilin sanuzel də kifayət qədər genişdir, yəni bir otaqlı mənzil üçün ara kəsmə duş kabin qoyulub, aksesuarlar da görürsün, hamısı qoyulubdur. Duş, unitaz, muidadır, su şirka və burada əşyalar yerləşməsinə yerlər də nəzərə alınıbdır, həm burada, həm bu hissədə. Yəni, burada tam hazır vəziyyətləri. Belə, mən demək olar ki, hər bir şeyi sizə göstərdim. Mənzilin məlumatdan bir daha nəzərə satırım. Mənzil yerləşir Xətai rayonu Gəncə prospektində, Panorama Park yaşayış kompleksində yerləşir. Yeni təmirli yaşayış olmamış bir mənzildir. Ölçüsü 64 kvadratdır. Bir otaqdan 3 otağa düzəlmədir. Deməli, sənədlərlə qaydasındadır. Dediyim kimi, çıxarışı, yəni kupçası da var. Və mənzilin start olaraq qiyməti 159 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə
əlaqə saxlaya bilərsiniz.